Verilişin sponsoru Elmed Tibb Mərkəzi, müasir texnologiyanın və təcrübənin birləşdiyi məkan. Layihənin aparıcısı Nuranə Gülər. Xoş gördük sizi, hörmətli qonaqlarımız, xoş gördük sizi. Sayğı xanım, nə yaxşı keçib əyləşmişsiniz orada. Nə gözəl, mənim həmkarım, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Dəyərli həkimlərimiz, xoş gəlmişsiniz. Sevinç xanım, xoş gördük sizi. Bizim dəyərli oftalmoloqumuz Elmed Tibb Mərkəzindən, Natavan xanım, bizim Lord Cərrah, xoş gəlmişsiniz hər ikiniz. Yasəmin xanım, sizi xoş gördük. Dəyərli ekspertlərimiz, su deyilməyən axşamınız xeyir olsun. Bugün proqramımızda logoped defektoloq Günel xanım Nəsibova da iştirak edəcək. Autizm mərkəzindəndir. Xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Dəyərli qonaqlarımız, hər biriniz xoş gəlmişsiniz. Şahid, necəsən qardaşım? Yaxşısınız? Yaxşı görünürsən. Yaxşı görünürsən. Gəlin belə edək də, əziz tamaşaçılarımız, proqramımızı indicə başlamışıq. Gəlin bir sevindirici bir xəbər söyləyim sizə, bir əyləşən ekspertlərimizin də sizin də bir ürəyi açılsın. Ötən verilişlərimizdə yadınızdadır, bir ana iki övladı ilə bizə müraciət etmişdi. Boğazında problemi vardı bizim balaca balamızın və Elmed Tibb Mərkəzinə müraciət etdik. Bilirsiniz ki, Elmed Tibb Mərkəzi rəhbərliyinə təşəkkür edirəm, bizimlə bərabər xeyriyyə aksiyasına başlayıblar. Dəyərli həkimlərimiz, dəyərli cərrahlarımız bizimlə bərabərdilər və bu gözəl balamızın da məhz boğaz əməliyyatını bizim hörmətli həkimimiz Natavan xanım etdi, Lord cərrahımız. Görüntüləri istəyirəm, izləyək birlikdə. Balamızın adı Əli idi, səhv etmirəmsə. Natavan xanım, Əlinin neçə yaşı vardı? Mikrofonu götürün, zəhmət olmasa. 9 yaşı vardı. 9 yaşı vardı. Boğazında nə idi problem? Xroniki tonzilit idi. Əlidə xroniki tonzilit, bir də adenoid var idi. Aparılan müalicələr tabi olmurdu. Artıq müayinələr göstərdi ki, ürəyində də narahatlıqlar var, bəzi narahatlıqlar var. Bəli, böyrəyin müayinəsində, sitif analizində var idi orada problemləri. Və biz qərar verdik ki, adenoidi bir də qlandaları götürək. Sevinir. Çox yaxşı uşaq idi. Çox rahat, çox tərbiyəli, mədəni uşaq idi. Rahat da getdi. Rahat da oldu. Əməliyyatı da rahat oldu. Rahat da keçdi. Anesteziyasıdır. Anesteziologumuzun zəhmət olması deyərdir. Firuz doktor anesteziologumuzdur. Təşəkkürümüzü bildiririk. Yanında Nuranə xanım. Tibb bacılarımıza təşəkkürümüzü bildiririk. Sizə təşəkkürümüzü bildiririk. Elmed Tibb Mərkəzinə minnətdarıq rəhbərliyinə. Elmed Tibb Mərkəzində böyük bir cərrahiyyə şöbə fəaliyyət göstərir, düzdürmü? Bəli, bizim cərrahiyyə şöbəmiz var. Artıq 6 ildir ki, fəaliyyət göstərir. Bütün əməliyyatlar olunur. Yüksək səviyyədə əməliyyatlarımız gedir həmin şöbədə. Təşəkkür edirəm sizə. İhtiyac olsa müraciət edə bilərlər. Minnətdaram sizə və bugündən sonra da bizə müraciət edən və cərrahi əməliyyata ehtiyacı olan insanlarımıza maksimum dərəcədə kömək etməyə çalışacaq. Bu bizim borcumuzdur, bu bizim missiyamızdır. Əslində o köməyi biz etmirik, düzdürmü? Bax, mənim həmkarım, biz nə edə bilərik ki? Biz sadəcə olaraq jurnalistik, düzdür? Biz sadəcə olaraq yönləndirə bilirik, istiqamətləndirə bilirik. İşıqlandıra bilirik ki, o işıqda artıq hər kəs öz qarşısındakı insanı görür və ona yardım etməyə artıq hazır olur. Yoxsa qaranlıqda bir-birimizi biz necə tapacaq? Sözsüz ki, əsl alqış yardım edənlərə düşür. Təşəkkür edirik. Həkimlərimizə təşəkkürümü bildirirəm. Bizim proqramımıza bugün Daşqın bəy. Daşqın bəy haradadır? Hə, Daşqın bəy, xoş gəlmişsiniz proqramımıza. Sizin oğlunuz Vurğun bugün burada olmalıydı. Əslində, Vurğunla biz görüşmüşük. Birazdan onun dediklərini də eşidəcəksiniz ki, Vurğun sizin haqqınızda nə söylədi. Sizə sadəcə olaraq bir sual vermək istəyirəm. Ümumiyyətlə, ailənizlə yenidən bir araya gəlib barışmaq niyyətiniz var. Mikrofonla zəhmət olmasa, hanı mikrofonumuz? Verin, verin, ötürün. Yəni, burada barışıqdan heç söhbət... Barışıqdan heç bir söhbət gedə bilməz. Heç nə gedə bilməz. Heç üçün.
Yəni bu 25 ilin ailəsini heç cür bir araya gətirmək mümkün deyil. Yox, xeyri yoxdur. Onca onlar 5 ildir məni xəstə vəziyyətə atdılar, çıxdılar 360 şəkərlə. Atıb çıxıblar. İndi 5 ildir gəlib şəhərdə yaşamır. İndi yaşasın o şəhərdə mən kəndimdə yaşayacağam. Mən kənd adamıyam. Gedib əkəcəm, biçəcəm, becərəcəm, olsa yeyəcəm. Nəyə ki, az qalan bala da duyuram. Gedib orada burada 5 manat, 3 manat qazanıb özüm özümü saxlayacağam. Qaldı ki, barışmağa mən barışmaram. Ölüncə də barışmaram. Aydın, yəni barışıqdan söhbət gedə bilməz. Mən bir dənə sizdən xahişmək, oradan mənə düşən o otaq pay nədirsə, onu mənə köməli eləyim, mən onu alım, ondan sonra qutardım. Ondan sonra qutardım. Şövlərlə təmir qutardım. Ondan sonra bu 27 yaşında, 26 yaşında, nə bilim 22 yaşında olan oğlumla, qızımla ömürlük qutardım, hə? Əbədi. Heçələr bəyəm ki, yoxum. Yenə rahatlıqla deyirsiniz bunu. Bax, indi mən də valideynəm də, düzdür, saygı, siz də valideynsiniz, siz də hər biriniz valideynsiniz, düzdür. Adam övladı ilə necə birdən-birə kəsirəm, atıram və mən onu görmürəm, o da mənim. Mənə belə çox qəribə gəl, necə olurmu belə? Nurhan xan, burada qaranlıq məsələ nədir? Çox üzr istəyirəm, sizin hələ ki övladınız yoxdur. Mənə elə gəlir ki, siz bu suala cavab verə bilmərsiniz, övladı olanlar desinlər. İcazə versəniz, mən danışaram. Buyurun. Mən çox pis baxıram valideynin övlada qarşı bu qədər kəskin fikrini. Mənim 24 yaşlı oğlum var. Aha. Hələ də elə bilirəm ki, o balaca uşaqdır. Uşaqdır. Onun nazını çəkirəm. Onun qayğısını çəkirəm. O işləməsə də mənim üçün əzizdir. İşləsə də mənim üçün əzizdir. Bu nə deməkdir? Siz bütün bu problemlər nədən irəli gəlir? Bir valideyni olaraq ya tərbiyədə, ya ailənin böyüməsində, ya ailənin qorunub saxlanmasında bütün boşluqları siz buraxmısınız. Və o bu gün o buraxdığınız boşluqlar, etdiyiniz səhvlər sizə bir güllə kimi dəyir. Mənə xanım güllə kimi dəymir. Ona görə ki, o mənə güllə kimi ona görə dəymir. Mən onların birinin 27 yaşı, biri 26, biri 22 yaş böyüdmüşəm. Halal zəhmətimlə. Bəs necə oldu ki, birdən-birə 27 yaşlı bir oğul sizə qarşı yer belirləmişəm, daş atmışam, peyin atmışam, 5 mat, 10 mat almışam, mən onları gətirib bu ərziyə çatdırmışam. İndi gəlib onlar görürlər ki, mən xəstəyəm, mən məsələn hündür bir binaya çıxa bilmirəm, əlim gücə iş tutmur, 360 şəkərlə, ona görə indi onlar anasını dalıcan getirlər ki, indi əlləri çörək tutur, pul gətirir. Ona görə də anası yoldan çıxar ki, bala, gedə atoz bundan bu işləməyəcək, biz qalab acından öləcəyik. Gəlin atoz elə bu başdan ataq, ondan sonra biz gedək... Yəni, səbəb budur da. Üç evlad, bir ana. Gedək mehriban dolanma. Məncə siz səbəbi düzgün gətirmirsiniz. Mən elə bilmək, mən istərdim ki, o evladlarla görüşüm. İnanın ki, tam səmimi derim Nurayna xanım. Birazdan açıqlamalarımız olacaq. Mənim əzizlərim, buyurun, sözünüz var, Südək mən, buyurun. Mən nəyi demək istəyirəm? Biz burada valideynlə danışırıq. Biz uşağın tərəfini saxlayırıq, həmişə uşağa valideyn baxmalıdır. Bir tərəfli bundan danışırıq. Amma bu uşağın 5 yaşı yoxdur bu gün. Bəs biz necə deyirik? Birinci Allahdır, sonra anadır, sonra atadır, valideyndir. Hansı bəs valideyn hüququndan danışırıq biz? Bəs biz valideynin müdafiəsindən nə vaxt danışacağıq? Bu günləri əziyyət çəkib, bu uşaqları böyüdüb, başa çatıb, gəlib 26-27 yaşına çatıb, bu günləri uşaqlar valideyndən imtina edir. Bəs bu nə qədər doğrudur onda? Bu nə qədər düzgündür? Onda bu günləri onlar çörək qazana bilir, pul qazana bilirlər, valideyndən imtina edirlər. Onda burada bəs atanın haqqı hardadır? Ata Allah deyir, valideyn nə qədər pis olsa, ata nə qədər pis olsa, övladın borcudur ona hər an baxmaq, ona hər an xidmət eləmək. Əsas biz bunu xalqa təbliğ eləməliyik. Təkcə uşağı müdafiə eləməli deyil. Bu gün o uşaq gedib evlənəcək uşaq deyil. Ailə quracaq, sabah da o bir atadır. Bəs o fikirləşmir ki, sabahları onun da başına bu hadisə gələ bilər. Yəni, biz burada atanı müdafiə eləməliyik. Aha, fikirləriniz var. Doktor, sizi dinləmək istəyirəm. Fikriniz var bu barədə. Buyurun, mikrofonla zəhmət olmasa Sevinç xanım. Məncə bunları üzləşdirmək lazımdır. Hər iki tərəfi məsləhətləşib qulaq asmaq, dinləmək lazımdır ki, kömək eləyib nəsə ailənin dağılmasına imkan vermək lazım deyil. Aydındır. Aydındır. Təşəkkürümü bildirirəm sizə və bugün proqramımızda yenə ailə məsələsi, yenə ana, yenə oğul iştirak edənlərdən biri də Elxandır. Elxanı
artıq çıxış yolunu izləyənlərin əksəriyyəti tanıyır. Çünki Elxan bir neçə dəfə proqramımızda olub. Ötən proqramımızda da Elxanın hətta bacısı qızı da Gəncədən bura gəlmişdi. Elxan mikrofonu götür zəhmət olmasa. Biz ekspertlərimizlə bərabər Elxangilin evinə getmişdik. Sudeyb məhəm siz də bizimlə bərabər idiniz. Bəli, bəli. Bir xeyli ekspertlə getmişdik biz. Amma yenə də bir nəticə əldə olunmur. Bilirsiniz, nəticə niyə əldə olunmur? Mənə elə gəlir ki, sizin bacı, qardaş bir-birinizdən ki, o prinsipləriniz var. O prinsipi nəhayət ki, kimsə yerə qoyanda nəsə hasil eləmək olacaq? Yox, bizdə prinsip söhbəti yoxdur. Bu bacım qızı gəlib burada yalan nə deyib, hamısını yalan deyir. O mamamı da efirə çəkib göstəriblər, utansınlar, ölsünlər. Məcbur ediblər, o boyda yaşayır. Təqdir eləmə. Yox. Çünki bizim qonşularım məhz deyir. Qohumlar zəng edib deyir ki, ayıbdır, o mama istifadə eləməsin də mama. Qonşu elə ayıbdır deyincə, qonşu qapını açsın, gəlsin efir, qonşuya sizə bir... Yox, efirə, efirə niyə deyir, göstərirlər o. Bu, bu. İkinci də ki, Sireyin ayın 14-ü güya mənim qızım, onun qızı hələ mənim belə bir çıxmasın, qızımı təhqir edib, mənə təhqir edib, bayrağımızı təhqir edib. Onun üstündə də qızım cümdü, onun saçından tutdu, attı bayra ki, yeri gedir. Bu təzdən gəlir polisə şey ediblər. Dəhsalatdır, özün deyirsən ki, qızım cümdür. Bayrağımızı söhüb, mənə də təhqir edib, bayrağı da söhüb. Yalandan gəlib orada şey edir, cibinə qoyur telefonu, zapsı. Öz dediyini yazmır, biz dediyimizi edir. Elxan, biz gəlib gedəndən sonra 1-2-3 gün elə bil ki, sakitləşdi. Sakitləşdi. Yenidən nə doğdu, yenidən bax, nə dünə, oldu? Bax, dünən nə oldu? Dünən də bacım gəldi. Dilşat bacın? Yox. Dilşat gəlir, qışqırır orada, qapıda qışqırır ayma, o heç. Bəs hansı bacın? Dilbər, Dilbər. Gəncədə olan bacın bugün Bakıdadır? Bugün yox, gör neçə gündür Bakıdadır. Bakıdadır. Aysa. Yaxşı, mən buradan üzümü tuturam Dilbər xanım, zəhmət qoy deyim olmasa də, qoy bizimlə danışın. Əlaqə saxlayın. Çox xahiş eləyirəm sizdən. Ötən dəfə qızınızı göndərmişdiniz bura və bugün də siz Bakıdasınız. Bakıdasınızsa demək ki, siz özünüz bizlə görüşə bilərsiniz. Bir Dilşat ki... sizlə sonuncu dəfə o münaqişəni yaradıb, təzə ərə gedən ailə quran bacın, yoxsa Dilbər? Yox, Dilbər təzəli ilə gedib dünən, gəlib girib evə, göm mamamı baxır, gəldi girdi mamamı, yəni ki, mamama dedi ki, bax, polis gəldi, sən qızıbın, yəni ki, nəvəbə görə polis gəldi, izahatını yazdı, göm mənim qızımı aparmaq istəyirlər. Elə onun dərdən girdi içəri yalanına, bir dənə əski götürdü, çırpdı bayırda. Onun üstündə başladı qırğın, ayaqqabı ilə. Deyirəm, ayaqqabı ilə girmə, deyir, atamın evidir. Çəkib göstərmişəm də kadrda. Allahım, bilirsiniz, bax, bax. Qoçuluq eləyir də, bir rəsmin qoçuluq eləyir. Yox, yox, Elxan, qardaşım, bilirsən necədir? Çəkib göndərmişəm də, bax. Bax, bu verilişə gələn insanlar ki, var ya, doktor, elə problemlərlə gəlirlər ki, adam fikirləşir ki, məsələn, bu insana həqiqətən də kömək olmaq lazımdır. Qlobal bir problemi var da, bu problemi aradan qaldırmaq üçün nələrsə etmək lazımdır. Hətta o problemi həyata keçirmək üçün, həll eləmək üçün nəyisə qurban vermək lazımdır. Ayaqqabı ilə evə girdi. Ay Elxan, girsin də bu adam, oran, bax. Yürək. Elxan, nənənin evi oradadır, sizin otağınız buradadır, burada qapıdır. Səndən başqa o nəvənin, sənin uşaqlarından başqa o nənənin başqa nəvələri var. Bu nəvələr gəlib buradan ayaqqabı ilə keçirlər. Yox, ayaqqabın bayırda çıxardırıq deyir. Ayaqqabın bayırda çıxardırıq. Sən niyə problem yaradırsan Elxan? Ayaqqabın bayırda çıxardırıq. Orada ay, mənim oğlum gəlir. Ay Elxan, nənəsinin evinə özü bilər, ayaqqabı ilə gedər, ayaq yalın gedər. Ayaqqabı ilə girməsin. Sən də orada uşaq əlin gəlir. Qardaşım, o problemi deməli yaradan sənsən. Mən yox. Mən qardaş, bax deyirsən ki, ayaqqabı ilə keçsəm, mən ona nəsə desəm, bu problem yaranacaq. Yox, mən deməmişəm. Deyərsiniz, doktor ayaqqabı ilə keçməm. Mən deməmişəm eləsin. O girib içəri. Bu keçsin də, özü girib, bilər. Onu bilməm, o girib içəri. Təzdən çıxanda əski ilə şey çırpır belə. Hə. Girdi təzdən telefon. Deyirəm, bax, bax, çəkəcəm, ha, sən nə hərək. Deyir ki, neysə elə gələn. Yox, Elxan, mən... Olur, Nurana xanım. Bu mənə gülüc gəlir. Mən demək olar ki, verişə başlamamışdan öncə... Bu qızımı da təhqir etdi, qoydu meydanlarda. Elxan, mən deyəcəm. Bəylə söhbət etdim. İnanın ki, nəyin gələ bu ayaqqabı söhbəti? O qədər xırda-xırda nüansları misal gətirdi. Mən yenə də deyirəm, oradan üzümü tuturam həmin ailəyə ki, niyə sizdə bu birlik yoxdur, niyə sizdə bu mehribançılıq yoxdur? Hər şeyin başında mehribançılıq, birlik durur. Bəsdir bu söz söhbət. Bütün məsələniz ictimailəşdi. Artıq bütün Azərbaycan bilir ki, Dilbər gəlib evə ayaqqabı ilə girir. Nə bilim, bu onu ayaqqabı ilə girdiyinə görə təhqir edir. Olmaz, olmaz qardaşım. Efirdəki... Heç siz onu gəlib burada deməyiniz düz deyil. Ailəyə qarşı birbaşa siz nə inirsiniz? Efirdə durub mən... Ailəni alçaldırsınız, o, bilsən, o efirdə qayıdıb deyir ki, Elxan. Sənin oğlun şikəst olur. Mənim oğlum şikəst olmuyor. Çox böyük səhv eləyir. O deməkdə də səhvlik eləyir. Şikəst olur. Mənim oğlumu həkimlər evinə qoyur.
Quran haqqı bibi o sözü deyir, eferin... Sizi incidən deyirsiniz ki, Dilbər atdı bacınızdı, elə mi? Aycan. Dilbər atdı bacınızdı. Hə. Bax, mən buradan üzümü tuturam o Dilbər xanıma. Dilbər xanım, xahiş eləyirəm sizdən. Dönə-dönə xahiş eləyirəm. İlxan qardaşımız gəlir bizə sizdən dəfələrlə şikayət, cürbəcür mövzularda şikayət eləyir. Ayaqqabı belə getdi, ev belə getdi, anama belə baxdı, əskini belə atdı, filan bəs məkanı və s. və ilaxır. Dilbər xanım, xahiş eləyirəm, ya siz bura gəlin, konkret açıqlamalar verin, bu məsələyə son qoyaq. Ya da ki, öz ailə daxilində bu məsələni çözün. Sizdən dönə-dönə bir bacı kimi xahiş edirəm. Təşəkkürümü bildirirəm. Mən istəyərdim bizim proqramımıza müraciət edən uşaqların içərisində autizmdən əziyyət çəkənlər də var. Və bax, bu mərkəz ki, autizmlə mübarizə inkişaf mərkəzidir. Bu mərkəzə də rəhbərlik edən Xəyalə xanımdır. Xəyalə xanımı biz psixoloq, defektoloq olaraq tanıyırıq və bugün də bax, siz burada iştirak edirsiniz. Ümumiyyətlə, autizm nədir? Qısa olaraq bir informasiya verə bilərsinizmi bizə? Reabilitasiyadadır. Xəyalə kəlimə olan da tək məqsədi körpələrin düzgün reabilitasiyasıdır. Autizmin heç bir müalicəsi yoxdur, təəssüf ki. Elmə hələ ki, məlum deyil. Bəs reabilitasiyada uşaqlara necə kömək eləmək olur? Reabilitasiyada Xəyalə Kərimovanın bizə verdiyi proqramlarla hər bir uşağa uyğun fərdi proqram qurulur. Hər bir uşağa 100 dənə olsun, 10 dənə olsun fərq eləmir. Proqram qurulur və o proqramlar da 2 aydan bir dəyişir. Məhz bu proqramlar əsasında. Bildim. Deyək ki, bir ailədə bir uşaq doğulub, deyək ki, uşaq gəlib çatıb 7-8 aylıqdır, düzdür. Valideyn nədən hiss eləyə bilər ki, onda artıq autizmin əlamətləri var? Əgər uşaq 7-8 yaşa çatıbsa, autizm yaşa yox, özünü... aylıqdır, deyirəm, aylıq. 7-8 aylığında özünü göstərmir. Göstərmir? Adətən 2 yaşa qədər. Yəni, amma 1.5. Amma var onda. Bəli, var. 1.5, 2 yaşa bax, qədər özünü mütləq şəkildə göstərir. Heç cür bilmək olmaz. Bilinmir. Sadəcə biz nədən hiss elə bilər valideyn? Nədən? Ana ilə müəyyən kontakta girmir, məsələn, qığıldamaq vermir anaya. Əgər normal, əgər ananın digər uşaqları varsa, onlarla müqayisə elə bilər ana ki, bu uşağında nəsə düzgün olmayan səbəblər var. Nəsə, bax, bu yaxınlarda mən bir yerdə bir valideynin bir uşaq var idi yanında, sayda. Deməli, əslində salon idi. Salonda ana idi, ananın saçını düzəldirdilər. Uşağı da hamı orada belə də qucaqlarındaydı uşaq. Mən gördüm ki, səs gələn tərəfə uşaq reaksiya vermiş. Baxmır. Nəsə maraqlandım. Özüm başladım uşağa belə-belə səslər eləməyə ki, görüm uşaq baxır. Gördüm uşaq baxmadı. Yenə uşağın yaxınına gəldim. Amma elə elədim ki, ana görməsin, ana hiss eləməsin. Bir də uşağın yanında elədim. Məsəl üçün, burada etdim belə. Uşaq o tərəfə baxırdı, uşaq mənə baxmadı. Onun eşitməsindədir, yoxsa autizm ola bilər? Hətta bizə bir neçə uşaqlar gəlir. Görməsində də ola bilər, hə? Hətta bəs ana onu necə hiss eləmir? Mən məsəl üçün yad adamam, onu mən 10 dəqiqə hiss elədim orada. Ana bu qədər mi? Əslində autizmli uşaqlar reaksiyaya doğrudan da, yəni hər hansı bir reaksiya, heç bir reaksiya vermirlər. Vermir heç nə? Vermirlər. Sadəcə, əgər diaqnoz yüngüldürsə, hə, onda verə bilərlər. Məsələn, anaya verə bilərlər və yaxud ana əlində süt sa onu uzaq məsafədən göstərsə, məhz belə bir şey ola verə bilərlər. Doktor, bəs görməsində bir problem varsa, lap kiçik yaşlı uşağı, ana onu nədən tez bilə bilər? Ümumiyyətlə, valideynlər belə uşaqlara qarşı çox diqqətli olmalıdırlar. Ən birinci oftalmoloji müayinə uşaqlarda lap anadan yeni doğulmuşlar, doğum evində keçirilir, aparılır. Sonradan 3 ayında, 6 ayında və 1 yaşında. Sonra da mütəmadi olaraq ildə bir dəfə mütləq müayinədən keçməlidir uşaqlar. Ən azından uşaqlar belə deyək də, yaxından televizora baxmaq, ya nədirsə, nəyəsə... Ailələrdə uşaqlar televizorun lap yanında əyləşirlər. İndiki televizorlardakı... O nə ilə əlaqədərdir? Valideyn onda nəyə hiss eləməlidir? Görmə zəifliyi. Görmə zəifliyi var. Əgər uşaq televizorun yaxınına gedirsə... Bəli, bəli. Valideynlər diqqətli olun. Bax, həkimimiz dediyi kimi, həddindən artıq həssas olmaq lazımdır. Xüsusilə az yaşlı uşaqlarımıza, körpələrimizə qarşı çox həssas olmalısınız. Bunun üçün də nə etməlidirlər? Mütaliə etməlidirlər. Valideynlərimiz mütaliə etməlidirlər. Qızlarımız təhsilli olmalıdırlar. Bir valideyn bir qızını ərə verməzdən öncə ona nəyini eləməlidir, Sayqa? Təhsil. Təhsil mütləqdir.
təhsili olmayan ana o uşaqları böyüdəndə də əziyyət çəkəcək. O uşaqlarda bir defekt varsa onu sezməyəcək. O sadəcə olaraq onu qucağına alacaq, yedirdəcək, içirdəcək, yatırdacaq. Belə, reklamlara keçid ala bilərikmi? Verilişin sponsoru Elmed Tibb Mərkəzi, müasir texnologiyanın və təcrübənin birləşdiyi məkan. Verilişimizin sponsoru Elmed Tibb Mərkəzidir. Dəyərli tamaşaçılarımız, Elmed Tibb Mərkəzinin bütün həkimlərinə təşəkkürümü bildirmək istəyirəm. Bugün də proqramımızda Elmed Tibb Mərkəzinin lor cərrahı Natavan xanım iştirak edir və bizim oftalmoloq Sevinç xanım. Əgər göz xəstəlikləri ilə bağlı, görmənizlə bağlı bir probleminiz olarsa, Elmed Tibb Mərkəzinə dəyərli doktor Sevinç xanıma müraciət edin. Bizim adımızdan, çıxış yolunun adından müraciət edin. Müayinələrinizi tamamilə təmənnasız edəcəklər, müalicələr Sizə də köməklik göstərəcəklər. Bir daha təşəkkürümü bildirirəm Elmed Tibb Mərkəzinin bütün həkimlərinə. Ağ şəhərə yolunuz düşsə, Tikurila mağazasının yanından keçməyin. Tikurila mağazasını açın, qapını girin içəriyə. Bir-birindən gözəl, bir-birindən yaraşıqlı divar kağızları seçib qırtara bilməyəcəksiniz. Bilirəm ki, o Tikurila mağazasına getdiniz, gəldinizsə, mütləq evin divar kağızlarını dəyişəcəksiniz. Çünki keçə bilməyəcəksiniz. O qədər gözəldir, o qədər keyfiyyətlidir. Almaniyadan, Finlandiyadan, Avropanın bir çox ölkələrindən Azərbaycana gətirilir. Çox keyfiyyətlidir. Əlinizi çəkirsiniz, elə bilirsiniz ki, ipəkdir. Elə bilirsiniz ki, divarda bir ipək parça var. Baxa bilərik Tikurila mağazasından olan video çarxımıza. Şəhərimizin ən gözəl və bol çeşidi olan divar kağızları mağazası haradadır? Ağ şəhərdə və burada Almaniyanın brendi olan Marburg divar kağızları var ki, bilirəm, hər bir evin yaraşığıdır. Gördüyünüz bu kataloq 2019-cu ilin dəbidir. Görün, nə qədər gözəldir. Kim istəməz ki, evinin divar kağızları, bax belə, son dəbli və son dərəcə gözəl olsun. Həqiqətən gözəldir. Toxunuşunda elə bilirsən ki, sanki parçadır, özü ipək parça. Əziz tamaşaçılar, elə ki evlərinizi təmir etdirdiniz, divar kağızını da aldınız, divar boyasını da aldınız Tikurila mağazasından. O məqam gəldi, çatdı ki, qapıları bəs hardan alaq? Ən keyfiyyətli qapılar şəhərimizdə Uyğun Qapılar şirkətində satılır. Bu qapıları İsraildən, Rusiyadan, Belarusiyadan gətirirlər Azərbaycanımıza. Dəmir qapılar var, 200 kilogram çəkisi var qapıların. 3 il zəmanətlə verilir və bütün ürəyiniz istəyən dizaynlarda var. İstər eviniz modern üslubda təmir olunmuş olsun, istər klasik üslubda. Dəmir qapıları da oradan çox gözəldir, çox ecazkar görüntüləri var. Siz də bu qapılardan əldə edə bilərsiniz. Xüsusi kartları var Uyğun Qapılar şirkətinin, 50% endirimləri də var. Çıxış yolun adında müraciət edin, bax bu endirimlər. Siz də yararlanın, dəmir qapılar İsraildən Azərbaycana gətirilir. Qapılar şirkətində sizə təklif olunan qapılar standart və yaxud da qeyri-standart. Hər biri eyni qiymətədir. Məsələn, əgər sizin təmir etdirdiyiniz, tikdirdiyiniz evin qapıları çox hündürdürsə, standartda nə qədər olur? 2 metr və yaxud 2 metr 5 santı, 10 santı. Əgər ondan hündürdürsə, narahat olmayın. Eyni qiymətə alacaqsınız qapıları. Baxın, görürsünüz bu qapıların hündürlüyü nə qədər hündürdür. Amma qiyməti standart qapılarla eynidir. Qapıların hər birində maqnit içliyi var. Bunlar hər biri İtalyan istehsalıdır. Baxın, qapını örtdüyünüz zaman özü asanlıqla örtülür. Elə, davam edirik, əziz tamaşaçılarımız. Gülsüm xanım, əgər deyək ki, bir uşaq autizmdən əziyyət çəkirsə və başqa bir psixoloji mərkəzdə müəyyən müddət müalicə alıbsa,
Və ondan sonra sizin mərkəzə gəlibsə, reabilitasiyası necə edirsiniz? Yenə də həmin proqrama uyğun 2 həftə ərzində reabilitasiya keçir. Aha. Daha sonra alınan nəticəni, uşaqda nə var, nə yox, yəni düşüncəsi hansı yerdədir, təfəkkürü, akademik bacarıqları bu müzakirə olunur. Daha sonra yenə xəyalə müəllimə proqramı əsasında bizim mərkəzə uyğun proqram qurulur. Yəni bu 2 həftə ərzində uşağı müşahidə edirik biz, başqa mərkəzdən gələn uşağı. Aha, ki vəziyyət onun necədir. Bəli. Aydındır, anonslarımızı izləyək. (Gülüyor) 2018-ci ilin yanvar ayından davam edən axtarışları bir nəticə verməyən ata çıxış yoluna üz tutdu. 6 yaşlı qızını axtaran atanın harayı. (Gülüyor) 2018-in birinci ayından ayın 10-undan bəri axtarıram, mən uşağı tapamıyorum. 6 yaşlı Nuranənin anası Günay Məhərrəmova İradə adlı bir qadınla evini, ailəsini və ən əsası az yaşlı oğlunu tərk etərək evdən gedib. Səbəblər nədir? Axtarışlar niyə bir nəticə vermir? Bir il neçə aydır mən uşağı tapamıyorum. Azərbaycandan çıxmağı məhdudlaşdırsın ki, mənim uşağımı qaçırdanmasın. Yenə studiyamızdadır və Tural israrlıdır ki, qızımı tapana qədər mən buradayam. Qızımı tapana qədər. Nəhayət ki, Günay xanım, keçmiş həyat yoldaşım, qızımı mənim yanıma gətirənə qədər. Qızıma görə yox, həm də İradə xanım bura çıxsın ki, məndən sonrası kiminsə başına belə oynaşmasın. Yalandan özünü vəkil kimi təqdim eləyib. Nə qarmaq istəyirik, bu fikri nədir? Sonra söyürdü ki, mən vəkil duyam, nümayəndəyəm. O gün də özü zəng gəlir ki, nümayəndə bir il bundan qabaq yığılır. Qoy çıxsın, qoy görək bu fikri nədir, bu kimdir, bu kimdən cücə alır? Yəni, sabah mənə kimsinin də başına gətirməsin də bu haqqı isə. Tural, sən İradə xanımın adını ümumiyyətlə evinizdə, yəni günayla... Ki, hamı bilir bunu. Yox, gör nə deyirəm mən. Yəni, mehriban şəraitdə, ailə olaraq yaşadığınız vaxtda eşitməmsən adını. Yox, tanımamışam. Bəs İradə xanımın adını nə vaxtdan etibarən eşitdin? 3-4 ay bundan qabaq. Aha. Orada. Buyurun. Biz bu məsələnin hardan qaynaqlandığını bilmirik. Onlar açıqlama versin ki, biz ona fikrimizi bildirək. Çünki İradə xanımdan danışaq. İradə xanım, qardaş, şeydir, adı nədir? Özünü vəkil kimi bana təqdim elədi. Sonra belə çıxmaz, polisə ya da düşdük, getdim oraya. Polisə də dedilər, o vəkil deyil. Getdim özünə, əgər o vəkil isə də qarşı tərəflə onun danışmağa ixtiyarı yoxdur. Yox, hansı məsələyə görə sizi müdafiə edirdi? Qıza görə eləyir məni. Anonsları izləmədiniz, sevməli. Anonslara diqqətlə baxmaq lazımdır. Madir axtarma uşağını. Dedim, başa düşürüm, sən kimsən? Deyir, mən onun vəkili. Dedim, lap yaxşı. Bir gəl görüşək, vəkil döyürsən, mənə zəng eləyibsən. Nə soyamıyam, mənə apardılar prokuratura çıxartdılar. Prokuratura deyir, sən nəyə gəlibsən? Dedim, nə bilim, nəyə gəlmişəm. İradə xanım əslində bizimlə keçən verişimizdə danışdı İradə xanım bizimlə. Yəni, Günay xanımın hüquqlarını müdafiə edən bir insan kimi bizimlə danışdı, çox da mədəni danışdı bizlə. Amma burada məsələ nədən irəli gəlir? Bu adam öz uşağını görmək istəyir. Yəni, söhbət budur. 6 yaşında bir qız uşağı var. Yəni, Günay xanım Turalın dediyinə görə uşağı ona göstərmir. Mən Tural bəyə belə bir sual vermək istəyirəm. Siz xanım kim oldu, adı nə oldu? İradə xanım. İradə xanımı görmək istəyirsiniz, yoxsa uşağınızı? Uşağımı görmək istəyirəm, İradə xanım bura çıxsın, ona suallarım var. Sizə nə lazımdır? Siz uşağınızı tələb etmək üçün müəyyən orqanlar var. Vəkil kimi mən sizə özümü təqdim edeyim, başa oynatım, sonra deyim, mən vəkil döyəm. Yaxşı, mənim qoyu hamı tanısın ki, sabahda mən kimisə başına oynaşmıyım. Siz də müraciət edin dövlət orqanlarına. Gəncədə tabi onu tanımayan adam yoxdur. Yaxşı, qaydacıyıq. Bu məsələyə qaydacıyıq. Buyurun, Cavanşir müəllim.
Sənin vəkilin yoxdur özün? Mənim vəkilim var. Və sənin vəkilin o vəkillə danışıb bir söz deyir, yoxsa o vəkillər kollegiyası... O vəkil deyir ki, yoxdur. Vəkil deyil. Bir dəqiq qulaq. Özü də dedi ki, mən vəkil deyiləm. O vəkillər kollegiyasının üzvü deyil ki. Deyil. Aysın, hüquqşünasdır. Adi bir hüquqşünasdır da, düzdür. Öz üçün, deyil o. Hə? Yox, bizim onu bizim minuslamaq, onun mənafeyinə qarşı çıxmaq ehtiyac yoxdur. O vəkildir, yoxsa yox. Xeyr, vəkil. Vəsəlam, sən onu işdən uzaqlaşdıra bilərsin. Getmir axı. Kim getmir? İradə. Yox, sadəcə olaraq Tural bəy söyləyir ki... İcriyə gedirəm, icrada qabağıma çıxır. Məhkəməyə gedirəm, məhkəmədə qabağıma çıxır. Mənim həyat yoldaşımın yanındadır. Xanım mənim həyat yoldaşımın yanındadır. Mən uşağa zəng... Tural, bir dəqiqə. O hüquqşünasdır. 2018-ci ilin yanvar ayından etibarən. O hüquqşünasdır. Hüquq qaydalarını bilir, sənin yoldaşıma yaxın adamdır. Belə deyək də, düzdür. Yaxın adamdır. Yaxın da. Ki deyil, yaxın adamdır. Yaxın adam olmasa ya da ki pulla iş görür. Sənin uşağını qoymur ki səndən görüşsün. Düzdür? Bəli. O sən onun ixtiyarı yoxdur ki o işə müdaxilə eləsin o şəkildə. Bəli. Sən vəkillər kollegiyasına və prokuraturaya sən şikayət eləyib onu işdən uzaqlaşdıra biləsən. O kənardan. Yox, o gün burada. Bir dəqiqə səbr elə də. O kənardan sənin yoldaşına istiqamət verən adamdır. İşin içində olan adamdır, bilir nə var. Cavanşir müəllim, ən yaxşısı biz Günay xanımı da, İradə xanımı da və Günay xanımın anası Əntiqə xanımı da dəvət edirik bura. Vəssalam. Amma mənim sizdən bir ricam var, bir xahişim var. Gələndə mütləq şəkildə o 6 yaşlı qızı da gətirin, o balaca qızı da gətirin. Bu neçə gündür atasıdır, uşağını görmək istəyir. Yəni onun həsrəti ilə gəlib Gəncədən bura. Zəng eləyəndə də onu deyib. Bax dilindən düşmür ki, mən uşağı istəyirəm, uşağımı görmək istəyirəm. Özü də uşaqlar ikidir. Biri oğlandır, biri qız. Oğlan onun yanındadır, Turalın yanındadır. Günay xanım qızı götürüb aparıb. Yəni bacı qardaş da bir-birindən uzaq düşüblər. Bizim üzvlərdən deyir ki, hansı qaydada siz boşanmışsınız? 2016-da mənim xəbərim olmadı. Mən Moskvada olanda boşanıb. 2018-in birinci ayına qədəmdə belə üzr istəyirəm. Bir ailə kimi yaşamışam. Yəni nə səbəbdən boşanmışsınız? Bilmirəm. Onu da bilmir. Ən yaxşısı xanım bura gələcək və o açıqlamaları bizə verəcək. Bizim video çarxımız var. Video çarxlarımıza keçid alaq. Davam edirik, əziz tamaşaçılarımız, davam edirik. Şahid bugünlər bizimlə bərabərdir. Şahid, xoş gəlmişsən. Verin mikrofonu zəhmət olmasa. Sağ olun. Şahid, bildiyim qədərincə biz sonuncu dəfə danışdıq ki, xahiş edirəm sizdən. Sonuncu dəfə biz danışdıq ki, sənə müalicə lazımdır, müalicə ilə ayağa qalxacaqsan. Amma sonradan həkim səni müayinə etdi və belə qərara gəldi ki, sən əməliyyatla... Ayağa qalxacam mən inşallah. Ayağa qalxa bilər, təsəvvür edirsiniz. Əməliyyatla şahid ayağa qalxa bilər. Ağlama Şahid, ağlama qardaşım. Şahid tək yaşayır. Tək yaşayır, anası dünyasını dəyişib. Yəni, Şahidin ümidləri tamam qırılmışdı. Elə bilirdi ki, yəni, müalicə olunacaq, ayağa qalxacaq, qalxmayacaq. Amma həkimin ona deməyə ki, əməliyyatla ayağa qalxa bilərsən. Şahidin belə deyim də, gözündəki işıq dəyişilib. Və əməliyyatımıza lazım olan məbləği də özündür. 4500 manat. Biz yəqin ki, inşallah ona kömək olunar. Belə deyək də, o ümid ona o qədər, belə deyək də, müsbət təsir edib ki, o ayağa qalxmasından çox o ümidin dalınca gedir. Biz buna sevindik ki, ona həkimlər inşallah Allahın köməkliyi ilə ayağa qaldırarlar. Və ona biz həmişə burada müraciət edirik. Bəli. Hesab nömrəsi də var. Bizim xalqımızın... Hesab nömrəsinin zəhmət olmasa... Bizim dəyərli xalqımızın biz, belə deyək də, həmişə xeyirxalq insanlarına müraciət edirik, üzümüzü tuturuq ki, və həmişə belə insanlara kömək edə bilər, çıxış yolu verilişində olan insanlara, təkcə bizim, belə deyək də, xeyriyyəçi insanlar deyil, hətta həkimlərimiz belə onları pulsuz əməliyyat edə bilər. Bizim proqramımızda həkimlər artıq xeyriyyəçiliklə məşğuldurlar. Bizim xalqımız gözəl xalqdır, mərhəmətli xalqdır, xeyirxalq xalqdır və ondan irəli gəlir bunlar hamısı. Buyurun, Cavanşı, buyurun sizdən. Siz özünüz deyin. Orada monitorda hesab, bankdakı hesab nömrəsini çox saxlasınlar. Hesab nömrəsini zəhmət olmasa. Onu telefona çəkə bilsinlər, yaza bilsinlər, telefona çəkə bilsinlər ki, çünki mən
dükkana, bazara, konserte, orada burada olanda mənə deyirlər ki, hesab nömrəsini yaza bilmirik. Tez verirlər, tez də götürürlər. Rejissorumuz yəqin ki, eşitdi hesab nömrəsini. Cavanşir müəllim, görürsünüz, deyir ki, insanlar deyirlər ki, hesab nömrəsi bir balaca çox qalsın ki, biz onu yaza bilək. Şahid, sənin də deməyə sözün var mı, qardaşım? Göydə Allah, yerdə siz. Yəni, ümidim sizədir. Azərbaycan xalqına. Yəni, xahiş edən mənə köməkli eləsin. Hesab nömrəndə artıq ekrandadır. Şahidə kömək etmək istəyənlər buyursunlar, hesab nömrəsini yazın və şahidin əməliyyatı üçün 4500 manat pul lazımdır. Şahidin, yəni, belə bir qohumu, dostu, yoldaşı, belə bir adam yoxdur ki, şahidə kömək etsin. Yəni, o məbləği yığmaqda. Sayqa xanım, sizi də eşitmək istəyirəm. Bilirəm ki, bu işlərdə siz də həmişə fəal olmuşsunuz. Ha, hər dəfə belə olanda deyirəm ki, məbləğindən asılı olmayaq da, biz hər birimiz, yəni bizi eşidən görən də, elə bizim özümüzdə hər birimiz çox deyil, bir manatdan qoyanda, bu nəinki 4 min, 40 min, bəlkə də 80 min eləyir. Ona görə də qısa bir müddət ərzində bunu əldə eləmək olar. Elə Cavanşir müəllim, bir dənə show biznesə desəz ki, hər toydan aldığınız qonorarın 1%-ni verin, elə 2 günə artıq pul hazırdır. Şahidin hesab nömrəsi də ekranımızdadır. Əslində çıxış yolunun qaynar xəttinə də zəng edə bilərsiniz və bizim redaktorlarımızdan Şahidin və Şahid kimi proqramımıza müraciət edən digər insanların hesab nömrələrini ala bilərsiniz. Yeganənin istəyirəm görüntüləri gəlsin. Əslində yeganəyə də bax belə bir kömək, belə bir yardım, belə bir dəstək lazımdır. Nuranənin sağalma şansı çoxdur. İkinci əməliyyat onu tamamilə sağlığına qovuşdura bilər. Amma Nuranə əməliyyatına xərcləyəcək pulları onu övladlığa götürüb saxlamış ananın müalicəsinə vermək niyyətindədir. Ana ağır xəstədir. Ana xanım, hər iki ayağımla əməliyyat olmalıyam. Olmasam yerimə şansım azdır. Amma mən anam xəstəsi olduğu üçün düşünürəm ki, birinci onun müalicəsi önəmli. Gəncliyindən, arzularından, sağlığından keçib onu övladlığa götürmüş ananı yaşatmaq istəyir Nuranə. Onun göz yaşlarına biganə qalmayın, onun sizin dəstəyinizə ehtiyacı var. İnsan yaxşılıq edəndə bilirsiniz də, onun ləzzəti, onun həzzi, onun zövqü tamam başqadır. Sanki yüngüllük hiss eləyirsən, sanki elə bilirsən ki, ayaqların yerdən qalxıb, özünü çox rahat, elə bilirsən ki, kiməsə nəsə eləmsən və sanki bütün dünya sənindir. Mən çox istəyirəm ki, bizi izləyən tamaşaçılarımız var. Aranızda yaxşı imkanları olan, yəni əli hər yerə çatan, kiməsə yaxşılıq etmək ürəyindən keçirdən bilirəm, var belə insanlarımız yüzlərlə deyil, minlərlədir. Yaxşılıq etmək üçün bir qapı açılıb sizə. Məqamıdır. Bax, o zövqü yaşamaq üçün məqamdır. Çıxış yoluna müraciət edən bax, bu insanlara siz də yardımınızı əskik etməyin. Bax, onlardan biri də şahiddir. Bax, bu cavan oğlandır ki, ayağa dura bilər, evlənə bilər, ailə qura bilər. Həyata tutunar. O da bilər sizin yox, kimi, sənin yox, kimi, mənim olacaq. Kimi, əlbəttə, sənin evet, kimi, mənim lazım. Kimi o da küçüyə çıxar, iş dalınca gedər. Bax, biz bəzən gəzirik, yeriyirik, amma bunların fərqində olmuruq ki, Allah Taala bizə nə qədər böyük xoşbəxtlik nəsib edib. Şahid, mən dostlarıma da müraciət eləyəcəm. Yəni, indi ətrafda kimlər varsa xahiş edəcəm. Demirəm ki, böyük pullar kimin imkanı nəyə çatır, özümlə daxil olmağına hesaba pul köçürəcək. Amma bir iş var.
Neçə yaşın var? 40. 40. Sizin neçə yaşınız var? Hə? 47. Ailə qurmamısan ki? Mən? Hə? Yox. Ha. Yaxşı, Allah qismət eləyər, ayağa qalxasan, özün yaşda bir, ya ailəsi dağılmış qabiliyyətdir, ya indi əri rəhmətə getmiş, ya bir qız xeylağı. Alarsan, amma da gəlib burada boşanmaq üçün, ev bölmək üçün. Məndə o xasiyyət yox. Olmayacaq. Yox, xasiyyət deyil o. Yox. Biz kişilərdə çox xasiyyət var. Bilirəm. Hə. Biz kişilərdə çox xasiyyət var. Amma ən gözəl xasiyyət düzlükdür. Bir də ki, bir şeyi düzgün boynuna almaqdır. Mən burada çox kişilər görürəm, qadınlar görürəm. Xalqımızın hamısı vətəndaşdır, hamısı bizim özümüzünküdür. Bilsən, pis o adamdır ki, pis o adamdır ki, onun mayası pis olur. Bilsən, yəni əsli kökü olmur və yaxud da ancaq mən səndən onu görmək istəyirəm ki, sən Allahın köməyinə ayağa qalxasan, bax sənə burada Sayqa xanım da buradadır, Nurana xanım da, biz yığışaq toy eləyək sənə, ailə qurasan, ailə qurandan 3 il, 5 il sonra gəlməyəsən ki, mən boşanıram. Belə eləyirəm, belə eləyirəm. Va, bizi dərdə salmayasan, xahiş eləm onu. Allah qoysa, əgər İnşallah. Belə söz verirsənsə, sənin o bank hesabına pul yığılacaq. Bax, Nurar xanım, eşitdiniz də nə dedi? Bəli. Toyu başdan axıra qədər Cavanşir müəllimin ansamblı, amma təşkilatçılığı, o mənlidir. Özür mən bacarım. Təşkilatçılığı amma mən bacarım, o mənlidir. Amma görə, başqa kanallarda, qardaş kanallarda çalışırlar, əziyyət çəkirlər, evləndirilir, eləyir, sonra görürsən ki, xasiyyətləri düz gəlmir. Yəni belə şeylər olmaz. Sahangin müəllim, mənim özüm şəxsən sizi gördüm, çox sevindim. Çox sizi neçə dəfə 9-cu planında görmüşəm. Ola. Restoranda. Yəni çayxanada da orada. Qardaşım, mən yeyib içən deyirəm. Yox, yəni ki, mənim özüm. Yəni içən də deyirəm, çəkən də deyirəm. Yox, ol günah, ne? Normal olan. Olan hamısı 2-3 üçün. Eyb yoxdur. Mən onu demirəm. Orada dostlarım var, bəli, çağırırlar, gedirəm, çay da içirəm, belə. Amma bir şey demək istəyirəm ki, neynirsən elə, Allah səni ayağa qaldıracaq. Göydə Allah, yerdə çıxış yolu. Xalqımız da sənə kömək eləyəcək, dəstək olacaqlar. Ancaq sən subay olduğuna görə mənə o təsir elədi ki, sənin arzun var, sənin evladların olmalıdır. Sən, bəli, elə. İnşallah, ona görə sənə uğurlar arzulayıram. Yəni, bax, burada əyləşən bizim vətəndaşlarımız var. Görsən, ailə qruplar, obisin evi yoxdur. Bunun, nə bilim, uşağını qoymurlar görsünlər. Belə-belə problemlər olmaz. Ən əsası sağlamlıqdır, can sağlıqdır ki, bəli, Allahın onun sahədən əsləyəcək. Düzələr Allahın köməkdir. Doktor, sizi dinləmək istəyirəm, buyurun. Elmet Tibb Mərkəzi bilirsiniz ki, bizim verişimizin sponsorudur. Əslində, sponsor deyəndə mən əməkdaşlığı nəzərdə tuturam. Elmet Tibb Mərkəzi çıxış yolu ilə ilk gündən dostluq əlaqələrində olub və bu dostluğun birinci növbədə məqsədi nədir? Xəstəliyi ilə bağlı bizə müraciət edən insanlara biz də Elmet Tibb Mərkəzinin həkimləri vasitəsilə dəstək olaq, kömək olaq. Buyurun, dostlar. Nurana xanım, mən keçən dəfə də bu barədə danışdım. Artıq bizim klinika neçə illərin klinikasıdır? Biz 14 ildir ki, biz artıq işləyirik. Bəli, 6 ildir cərrahiyyəmiz açılıb. Bütün dar ixtisaslı mütəxəssislərimiz, terapiyamız, laborator müayinələrimiz, rentgen müayinəsi, instrumental müayinələrimiz, aparat müayinələrimiz hamısı vardır. Artıq sizdən də neçə xəstələr gəliblər. Bilirsiniz ki, əlimizdən gələni əsirgəmirik. Bunlar hamısı reklam xatirinə deyil, bizim öz işimizi göstərmək baxımından olan bir işlərimizdir. Yenə də buyursunlar, nə ehtiyacları varsa bir sağlamlıq baxımından, müayinə baxımından bizim klinikamıza buyurub gələ bilərlər. Təşəkkür edirəm. İstənilən ixtisas üzrə bizim həkimlərimiz var. Təşəkkürümü bildirirəm. Bizim bir sujetimiz var, izləyə bilərikmi? Reklamlara qısa bir müddətimiz var. Onda mən istəyərdim Sevinç xanıma sual verək. Sevinç xanım. Göz xəstəlikləri, insanın gözünün nuru, ilk olaraq o işığı görməmək bir zülmətdir. Böyük bir faciədir, bəli. Bəli. Ümumiyyətlə, insan bir var anadan kör doğulmaq, o başqa bir aləmdir. Amma sonradan da görməni itirmək, o böyük bir faciədir. Neçə ilin həkimi olaraq mən bunu illərdir belə də müşahidə eləmişəm və ona görə də hamı bilməlidir ki, ümumiyyətlə, hər bir xəstəlik, belə deyək də, önəmlidir, vaxtı-vaxtında müayinə olunmalıdır, müalicə olunmalıdır. Amma
göz kimi bir şey. İnanın ki qorunmalıdır. Qorunmalıdır, bəli, qorunmalıdır və nəyi itirir, hər bir əməliyyatla nəyisə bərpa eləmək olur. Amma gözdə bir baxırsan ki bərpası çətin olan əməliyyatla da başa gəlməyən bir xəstəliklər. İndi reklamlara ayrılacaq biz. Reklamlardan sonra sizdən rica edəcəm. Bax, son dövrlər bizim az yaşlı uşaqlarımızda bu telefonlar, bu kompüter, uşaqlarımızın fikir vermişsiz gözlərinin ağı həmişə qırmızı olur, həmişə qızartı olur və analar, atalar bayaq deyirdi ki, həssaslıq olmalıdır. O həssaslıqdan da keçmişik. Hara gedirsən, hansı məclisə gedirsən, analar anaların xətirinə dəyməsin, özü də gənc analar. Özləri söhbətdədirlər, uşaq onlara mani olmasın deyə uşaqların hərəsinin əlində bir bahalı, belə bir qəşək, telefon, planşet və uşaqlar orada nə edirlər sayqa? Oyun oynayırlar. Bəs bu uşağın gözü, bəs bunun zəifliyi. Bu barədə danışacaq. Reklamlara keçid alaq. Reklamlardan sonra çıxış yolu... Da- 20 ildən artıqdır Azərbaycanda fəaliyyət göstərən məşhur ginekoloq Dr. Rajana Demello yüksək ixtisaslı həkim kimi sonsuzluqdan əziyyət çəkən ailələrin xidmətindədir. Dr. Rajananın çox illik təcrübəsinə əsaslanan mükəmməl müalicəsi nəticəsində ölkəmizdə 865 ailədə övlad dünyaya gəlib. Uzun sürən müalicənizdən bir nəticə almamısınızsa, hələ də ana-ata olmaq səadətini yaşaya bilməmisinizsə, Dr. Rajana sizin üçün əsl çıxış yoludur. Doktor Rajana xanımı buradan salamlayıram. Doktor, bilirsiniz ki, 20 ildən artıqdır Azərbaycanda fəaliyyət göstərir. Sonsuzluqla bağlı əziyyət çəkən çox-çox ailələrimizə yaxından kömək olub və bizim adımızdan da, çıxış yolundan da hal-hazırda Rajana xanıma müraciət edən bir ailəmiz var, bir cütlüyümüz var ki, onlar da uzun illərdir övlad həsrətindədirlər və artıq müalicələrə başlanıb. Rajana xanım, necə ki, o 865 ailəyə o uşaq olmaq, o bəxş eləmişsiniz sevincini ki, ana olublar, ata olublar, o sevinci yaşayıblar. Mən çox istəyirəm ki, bizim o ailəyə də, bizim o cütlüyə də 866-cı uşaq olara nəsib olsun. İnşallah, inşallah bunu çox istəyirəm. Və Tikurila mağazasını bir daha diqqətinizə çatdırmaq istəyirəm. Tikurila Finlandiyadan Azərbaycana gətirilən divar boyalarıdır. Çox keyfiyyətlidir. Divar boyalarından əksər vaxtlarda biz istifadə edirik. Bir müddətdən sonra günəşin təsirindən, yağışın təsirindən, hətta evlərin bayır tərəfinə də vuranda görürsən ki, çatlar əmələ gəlir, solur, tökülür. Amma bu boyalar həddindən artıq keyfiyyətlidir. Vuracaqsınız, uzun illər keçəcək, evinizə gələn adam sizə sual verəcək ki, evi təzə təmir elətdirmişsiniz. Bax, bu dərəcədə keyfiyyətlidir. Dünyaca məşhur olan Tikurila lak və boyalarının özəlliyi nədir? Digər laklardan və boyalardan nə ilə fərqlənir? Bizim əsas üstünlüyümüz keyfiyyətimizdədir. Məsəl üçün, boyalardan əgər söhbət edəriksə, boyalar bizdə rəngləri solmur, divarda çat vermir. Ondan sonra yulma özəllikləri gözəldir. Bundan başqa görünüşlərinə görə çeşidimiz çoxdur. Yəni, mat görünüş, tam mat görünüş. Başqa firmalarda, məsəl üçün, var, amma tam mat, məsəl üçün, yoxdur. Bizdə zövqə uyğun daha çoxdur çeşid. Belə, mənim əzizlərim, davam edirik. Mən istəyirəm ki, Daşqın bəyə aid olan bizim bir görüntümüz var. Bax, o görüntünü izləyək. Daşqın, bax, burada sən danışdın, bayaqdan da, veriliş başlayanda da danışdın. Sadəcə olaraq, onlar günahkardır, mən günahsızam. Yəni, bu formada deyirsən, ailəmi də dağıtmaq istəməmişəm, övladlarıma da baxmışam, yaxşı ata olmuşam, yaxşı ər olmuşam, hər şeyin yaxşısı mən olmuşam. Axı, bütün bunları yaxşı-yaxşı edə-edə necə ola bilər ki, ailə birdən-birə səndən imtina eləsin?
Bu məsələ var. İmtina eləsin də, mən bir söz demirəm, eləsin imtina. Yo, durduğu yerdə adam adamdan imtina eləyə bilməz axı. Eləsin, yo, daşqın. Olmaz axı. Sənə qurban, eləsin də canını qurtarmayır. Niyə eləsin? Səbəb nədir? Mən onların hamısını bir-bir mən böyütmüşəm. Onun anasının xəbəri olmur ki, o necə böyüyüb. Ananın necə xəbəri olmayıb? Bir dəqiqə. Ana harada idi ki? Ana harada idi bəs? Daşqın. Ana nə olsun ki, ana işləmir, qazanmır. Onu mən qazanmışam, gətirmişəm. Yox, qazanmaq onu, o ərcə mən gətirmişəm. Bu hələ o demək deyil ki, daşqın. Ana baxı böyütmüyüb. Daşqın, sənə bir dənə qardaşın söz deyil. Bax, baxın, Nurana xanım. Bəli. Xahiş edirəm, hamı diqqətli olsun. Sən uşaqları böyütsən də, onların başına qızıldan tac da qoysan, maşın da alsan, neynəsən, sən əgər yoldaşına xəyanət etsən, qadınlar bunu bağışlaya bilmirlər çox vaxtı. O günüsü sənin hər bir şeyin dağılır. Ancaq xəyanətin də cürbəcür növləri var. Bir də var ki, sən kimisə, mən indi demirəm, ey sənə, mən məsəl deyirəm, mən sənə demirəm, misal çəkirəm ki, belə, bir var ki, sən nə isə eləyirsən, heç kim bilmir. Bir də var, o elədiyin şey üzə çıxandan sonra, məlum olur ki, bəli, bu adam 2 ildir, 1 ildir başqa bir xanımla yaşayır, evdə də bilmirlər. O xanım gəlib sənin qapını döyəndə və yaxud da sizə, sənə zəng eləyəndə yoldaşı hardasa göz güdüb, tutub deyəndə ki, sən ərin yox, mənim ərimdir deyəndə onda dağılır hər bir şey. Əzizim. Bütün onun deyir, dünyası yıxılır başına. Düz deyirəm, yoxsa yox. Bu... Düz deyirəmsə, mən belə başa düşürəm ki, durduq yerə deyirsən, məndə də taqsir var. O taqsiri bilək görə səndə nədirsə, boynuvu alda nə olar? Adam hər şey insanın başına gəlir. Bəlkə... Düz deyirsiniz, bir də bir şey deyim. Siz deyirsiniz ki, uşaqlarım analarının yanına gediblər. Əgər onlar nankör uşaq olsaydılar, heç ananı da sormazdılar. Sizi də atardılar, ananı da atardılar. Baxın, deməli, bir şey qeyd elədi. Dedi ki, mənim günahım ondadır ki, mən içmişəm. İçməyə görə uşaq atanı atmır. Mən eşitmirəm sizi. Bilirsiniz, gör necə ananı kişidir. Mən eləmişəm, ananın xəbəri olmur. Necə ananın xəbəri olmur? Mən səhər saat 8-də işə gedirəm, akşam saat 9-da gəlirəm. Niyə bir ailə ola bilməmisiniz? Niyə? Nədən doğdu bu şeylər? Yəni, ailə ola bilmədi deyəndə ki, 3 il bundan qabağa kimi, yəni savaşı-savaşı da olsa, qırışa-qırışa da olsa yaşayırdıq da. Anamla nə olursa, yəni üstündən keçib gedirdi də. Elə vaxtda gəldi ki, başqalarının yanında mamama və yaxud da bacıma elə sözlər dedi ki, alınmadı da. Siz orada olmuşsunuz evdən yoxsa? Yox, elə bir şey yoxdur. Hətta apardı, polisə verdi ki, məni döyüblər, necə polislərində. Şükür Allah, araşdırdı, gördü ki, elə bir şey yox. Yəni, evlənmə məsələsi deyəndə ki, evlənməmişdən qabaq mən onu 3 dəfə aparmışam evdə. Gündə-gündə dava. Mən 3 dəfə onu apardım evə, dedim ki, ay, otur. Yəni, bunlar indi sənin üzə xoş baxmayacaqlar da. Bir həftəyə, 10 günə, bir aya düzələcək bir şeydir. Üstündən 3 gün keçmişdi, kənddən dostlarım danışdım, dedi ki, bəs ato təzə evlərim, belə elə. Ondan sonra da yəni... Üçün güzəl odadır. Ha. Hardadır indi o? O qadın indi bilmirəm var, dedi. Əvvəl qalırdı. Nənənin yanında görmüşdün onu? Ha. Nənəyi yanında görmüşsən? Hə, qalıb orada, qalmışdılar orada. Uşağı da görmüşsən? Uşağı görmüşəm. O vaxta kimi haradasa belə işıq ucu olardı ki, yəni barışmaq, o çalışırdıq da. Amma ondan sonra nə mama ki razı oldu, nə mən özüm də heç razı olmadım. Yəni, belə deyək də, ara düzətmək istəyən bir dənə mən idim, bir dənə məndə ki... Sən də pis vəziyyətdə qalırdı. Hə. O deyir ki, məni bir ata olaraq çağırmadılar. Elçin, yəni şanlar. Yəni... Çağırmadıq, düzdür. Mən nənə dedi ki, nənəni gətirək. Nənə də qoymadılar. Çağırmaq istədik. Burası da gəlib buradakı da yeri tanıyacaqdı. 2 gündən bir gələcəkdi, yenə dava salacaqdı. Ona görə də elə ən məsləhətlisə dedi ki, çağırmayaq, nənəni çağıraq. Qaldı ki, o eşitdiyimə görə deyib ki, bəs deyiblər ki, ölüb. Yəni bu ailədir. Ailədə də ki, onsuz da bir gün, 2 gün, 1 ay, 5 ildən sonra hər şey açılırdı. Biz ona əvvəlcədən, mən özüm də, mənim dayım da danışmışıq ki, yəni bizdə belə bir problem var. Yəni ölüb deməmsiniz, daşın? Yox, qətiyyən, elə bir söz olmuyor. Amma anam da boşanmır daşınmı? Yox, boşanmır. Onun səbəbi nədir? Orada boşansa belədir ki, yəni ev bölünür də. Ev bölünəndə də o yeni adam alıb gətirib qoyacaq ora 100% da, buna biz əminik ki, o gətirib qoyacaq ora. Orada da ki, yəni, biz bilirik ki, orada böyük söhbətlər olacaq da. Sən yəni, efirə də zəng gələndə dedin ki, bu elə bir məsələdir ki, orada qan düşər. Yox, qan düşər demədim, dedim, böyük söhbət olacaq da, qan, yəni, gəlirlər ora.
gələcəklər ora. Yəni o tərəfdə onsuz da bizə söz atacaq. Yəni biz də həmişə kimi suva qalasdırıq ki, nə vaxt evlənəcək də, onda üzü söhbət böyüyə bilər. Ona görə də Muhammed heçə boşanmıram. Biz qəti qərarımızız ki, daşını o evə qoymayacaqsınız atamızı. Haradasa bu evlənmə məsələsinə qədər, yəni barışmaq məsələsi ola bilərdi. Amma evlənmə məsələsindən sonra yox. Yəni atam ikinci dəfə evləndiyinə görə yenidən bir uşaq dünyaya gətiriblər. Ona görə siz qəti olusuna xətt çəkirsiniz. Hə, belə deyək. Yəni, belə bir qənaətə gəlirəm ki, siz övladlarınızdan küsə bilərsiniz, ailənizdən küsə bilərsiniz bu öz yerində. Amma ki, qısa bir müddət ərzində evliliyə qərar vermişsiniz, ikinci evliliyə. Qoy olsun. Yəni, münasibət körlansa orada, yəni onun bərpası bəlkə də çətindir. Gör, oğlunuz deyir ki, uzun uzadı söz-söhbətlər sonu gətirib belə çıxartdı. Yaxşı, onlar pisdir, onların xoşun gəlmədi, oğlanların üzünə ağ oldu sizin dediyinizə görə deyirik. Amma sonra bu çörəyə tap yeyəcək. Xeyr, xeyr. Allah Taala onu yaradıbsa onun çörəyini de verəcək. Ruzisi də verəcək. Bir dəqiqə. Bu 16-nı çəkəcək. Bir dəqiqə. Övladımız bir ikincisi də ki, əm onu icazə vermən sözümü deyim sonra. Ona da sözləri deyib ha. Bəs anası ona necə burada demir ki, atın getdiyindən 3 gün sonra mənim bütün paltarlarımı, şəklimi, hətta mənim atistatımı, bütün dokumentlərimi hamısını töküb küçə yandırıb. Niyə görə? Onu ixtiyara çatdırdı. Çünki o xanım sizi sevib, o xanım sizi qəbul eləmişdi. O acığından elə doğulmasın. Doğru, deməli yaxşı vaxtımda sevə bilirdi. İndi biraz yaşlaşmışam, qocalmışam, indi məni sevmir. Yaxşı, deyil, deyil, o sizin yaşınızı görə atmıyor. Tərəflərimi yandırır. Ve mənim bütün dokumentlərim, mənim orada bayanı biletim gedib, onlar nədir sənə, açıstatıb gedib, bütün palma paltarımı töküb yandırıb. Siz nə qoca yoxşamırsınız, nə xəstə yoxşamırsınız. Ondan ki, ay ana, mən belə itatam deyib, qeyri bir şəxsi. Niyə onu sən sənətlərin yandırırsan, niyə şəkillərin yandırırsan? Mən nəcə bunda qiriyyət çəkmirdim. Bəs mənim deməyə də məqsədim nədir? Yaxşı, xanım pis, oğlanların pis. Öz oğlanı deyib, daim gəlib. Elə ən mənim evimə davanı salanda onunla daisi alçaq. Bircə dəqiqədə qulaq as. Yaxşı, onlar belə dediyin kimi, siz deyən kimi, nankordular, pisdilər. Evlənirsən, siz evladlarınızdan ev istəyirsiniz, buyur, haray, o xanım o da sən. Yaxşı, olar, haray, sizsən yer git. Evladlarından ev alırsan, ayıb deyil. Elə mən zəhmətə, bəs mən halda yaşam. Ailə qurmuşam. Ki oğlanı sən hara atacaqsan? Ailə qurmuşam. 5 aylıq mənim uşağım var. Bəs mən gedib harada qalmalıyam? Gün o Bakı, o da sən. Nə qədər harada istəyirsən, məkan tut, yaşa. O evi mən əziyyətlə tikmişəm. Onun orada nə atasını zəhmət. Bir saniyə, bir saniyə. Olar, mən sizə bir sual verim. Daşqın, bir də zəhmət olmasa dinləyin. Əsəbləşməyin. Çünki əsəbləşəcək zamanı əsəbləşməmişsiniz. İndi əsəbləşməyin yeri yoxdur. Necə olur ki, deyirsiniz ki, onun yoldaşınız da uşaqların anası. Mən göy yoldaşım deyirəm, mən elə bir şey düşünmürəm. Amma mən oradan o evə laf qanı bağırdım. Dövlət tərəfindən hələ zaksdasınız da. Yəni, nikahımız var. 2017-də, 2017-nin avqustunda vermişəm. Qısa olaraq mənim sualıma cavab verəsiniz. Nikah var, doğrudurmu? 3 uşaq da bu nikahdandır. Amma ikinci evliliyinizdə 3 aylıq övladınız var, o nikahdan kənardır. Doğru? Doğru. İndi bunun qanun tərəfi. Deyirsiniz ki, uşaqları anası örgətdi, belə elədi. Biz hardan bilək ki, sizi də onlara qarşı, sizin yoldaşınız, yəni indiki xanım nəyə görə gəlmişəm, 3 aylıq uşağım var, elə bütün bu həyat bacı da mənim olar, ev də mənim olar. Elə deyilmi? Elə demək ki, sizin yoldaşınız örgətdir. 3 dənə övladın qədrini bilmir. Dünən gətirdiyi bir dənə şey xanımın sözü ilə ona görə elə bu vəziyyətdəsiz də. Onda da onsuz da onlar nə onların arxasında kimsə deyir. Axır o bir ona görə rahatlıqla deyirdi ki, o övladlar lazım deyil. Artıq 3 aylığı var, bir dənə yoldaşından da az yaşlı bir dənə xanım vardı evində. Yarımçıq yolda niyə qoyuram ki? Mən onları yarımçıq yolda, onu yarımçıq yolda saxlayan anasıdır. Gör nə deyirəm. O işin səbəbkarı anasıdır.
bir de onun anasının kardeşinin yoldaşıdır. Onlar da deyəcəklər başkan, ki, sizin ikinci evliliğinizden onlar tanımdır ki, sizi onlara əksəli. Daşkın, daşkın, onlar seni zorla evlendiriblər. Nurana Hanım. Seni. Ay sağ ol. Sen nikahın ola ola 27 yaşında, 26 yaşında, 22 yaşında evlatların ola ola ve nikahın ola ola biri var ayrılırsan gidip özüne hayat qurursan. İkinci hayat yoldaşın neçə yaşı var? İkinci evliliği neçə yaşındadır xanım? Xanımın neçə? Xanımın 34 yaşı var. Aha. O xanımla da qeyri-rəsmi nikahdasınız siz. Qeyri-rəsmi nikahdasınız, boşansın ki, mən onun nikahısında gəlib boşanmır. Sənin problemin hardan yaranıb, daşqı? Sənin problemin ondan yaranıb ki, sən gedib nikahda ola-ola ailə qurumsan özünə. Bəs 5 il atıb gəlib, mən 85 yaşında anam mənim palımı paltarımı yumalıdır. Mənim üçün paltar ütüləməlidir. Daşqın. Yemək bişirməlidir. Ay daşqın. 5 il atıb mən gəlib oturub Bakıda. Mən ...2018-ci ilin yanvar ayından davam edən axtarışları bir nəticə verməyən ata çıxış yoluna üz tutdu. 6 yaşlı qızını axtaran atanın harayı. ...2018-in birinci ayından ayın 10-undan bəri axtarıram, mən uşağı tapamıyorum. 6 yaşlı Nuranənin anası Günay Məhərrəmova... İradə adlı bir qadınla evini, ailəsini və ən əsası az yaşlı oğlunu tərk etərək evdən gedib. Səbəblər nədir? Axtarışlar niyə bir nəticə vermir? Bir neçə aydır mən uşağı tapamıyorum. Azərbaycandan çıxmağı məhdudlaşdırsın ki, mənim uşağımı qaçırdanmasın. Xoşbəxt eləyib bitirmisən qutarmızdan, indi ikinci xanımı xoşbəxt eləyirsən. O 34 yaşında səninlə ailə quran, 3 aylıq da uşağı var, dünyaya da övlad da gətirib. Xanım indi sənin yanındadır? Anan yanındadır. Sizin eviniz Uçqunda olub, anana dövlət tərəfindən ev verilib. Prezidentimiz də Uçqunda olan mikrofonu götürün. Həmən Uçqundan sonra sizə ev də veriblər, düzdür? Mənə yox, anama verin. Ananıza veriblər. Ananızın da 80 yaşı var, düzdür? 80 yaşı var aranızda. 85 yaşı var hal-hazırda. Hər halda ananız da sizin yanınızda olmalıdır, düzdürmü? Ev var, anan da yanında, 34 yaşında da həyat yoldaşın, 3 aylıqda uşağı nə istəyirsən? O ev mənim deyir, xanım. O evdə 2 dənə bacımın... Adı var orada. O evdə payı var. Bacılarım hərə getməyiblərmi? Ailələri yoxdur mu? Ne olsun ki, gedib payı var da orada. Sabirin hər anam o evi məhvirsə, deyəcəm, mənim də orada payım var. Onlar hərəsə... Ay, Daşqın müəllim, bilirsiniz nə var? Siz Azərbaycan xalqı baxırsınız, 10 milyon Azərbaycan xalqı və milyonlarla insanlar baxır. Bilirsiniz, siz sevgi qazanmadınız, qat-qat nifrət qazandınız. Niyə nifrət qazandım? Mən olanı deyirəm də. Sən səhv deyirsən hamısını. Əksəriyyəti səhv deyirsən. Ananın evi var. Bircə dəqiqə nə hüquqdan bahs? Hamı bilir ki, hər bir Azərbaycan vətəndaşının özünün məxsus hüququ var. İstər ev yaşamasında, istər ailə daxilində, istər cəmiyyət içərisində. Bugün siz 2-3 övladı zəlil vəziyyətdə qoyursunuz və üstəlik ananızın evi var. Zəlil olmalı, elbəz zəlil olmalıdır. Ay, yaxşı. Ayıbdır. Bu hamısı
boş söhbətlə nəyə görə? Elə bir ki, şey, axır, elə bir ki, mən ailə qurmamışam, boşanmışam. Düz deyir. Bu əmlak vəzində mənə bir otaq düşməyib. Daşqın bəy, Daşqın bəy, siz hal-hazırda rəsmi nikahdasınız. Və uşağı mənə ata bilir, mən deməli hala zəhmət mən tikdiyim evi mən ala bilmirəm ondan. Sən onlara baxmadın, sən onlara atdın. Daşqın bəy, siz hal-hazırda. Mən onlara atmamışam. Daşqın bəy, hal-hazırda siz rəsmi nikahdasınız. O evlat evlat olsaydı anasına deyirəm qoşdu mənim nə dokumentimi yandırmazdı, nə şəkillərimi yandı, nə pal-paltarımı yandırmazdı. Mən bilirsiniz burada kimi günahkar bilirəm? Daşqın bəy ikinci dəfə ailə quran xanımı. Bax, ona görə mən həmişə burdan deyirəm ki, qeyri-rəsmi ailə qurmaq sizə təklif olunanda birbaşa birinci dəfədən Nurana yox xanım. Deyin. Ay, Nurana xanım. Yox deyin, rədd eləyin, sonra bax bu dəhşətləri siz yaşayacaqsınız. Nurana xanım, gərək o tələb eləyəydi ki, sən mənimlə ailə qurmaq istəyirsənsə, boşan, gəl ailə quraq. Boşan ailə quraq, bu bir. İkincisi ki, bir anlıq təsəvvür edək ki, bu hadisəni bu qədər biz vaxtımızı ayıra bilərdik. Əgər üç uşaqla yoldaşı burada oturub, xanım burada oturub söhbət eləsəydi. Siz kişi qaylağısınız, siz eləməlisiniz də. Bəs səhərdən deyirsiniz ki, onları mən böyütdüm. Məni, bəs evi də siz eləməlisiniz də. Onları küçədə saxlamalısınız. Ha? Daşqın bəy, siz dedin, 34 yaşında o uşağınızdan 1-2 yaş böyük bir dənə xanımı gətirin. Onun uşağına desin ki, ailəm budur. Bəs o əvvəlki, həyatınızın əsas hissəsini aparan ailə. Bəs siz bayaq adam evdən gedərik, amma kişi kimi gedər. Oğlanlarım var. Hərəsində bir dənə ev ayrı-ayrı. Çıxıb gedərdin. Mən ona deyərdim sən düz eləmisən, yaxşı eləmisən, cavan arvad almısan, necə beləmisən. Mən... Amma oğlumdan ev istəyirəm. O kişiyə yaraşmaz. Bəs ax, sən oğlanların evləri harda qalır? Mən də onu onlara başa sala bilmədim ki, bir evin ordadır sənin. Bir evində nənənin evidir. Nənə də həcdə bir gün var, sabah yoxdur. O da ölüb gedəcək. Deyirsiniz nənənin evi bibilərin daxı. Deyirsiniz nənənin evi bacılarımdır. Onu bacılarımla razılaşdırmaq olar. Sizə deməli, sizə sərf edəndə deyirsiniz ki, oğlanlarımdır. Sərf etməndə deyirsiniz ki, bacılarımdır. Bacım da ömür bu həyatda yaşamayacaq, nə də anam yaşamayacaq, nə də mən yaşamayacaq. 10 dəqiqə bundan qabaq mən sizə dedim ki, o evdə yaşayın, dediniz bacılarımdır. Onlar sponsoru Elmet Tibb Mərkəzi, müasir texnologiyanın və təcrübənin birləşdiyi məkan. Elmet klinikasında müasir tələblərə cavab verən laboratoriya və instrumental müayinələr aparılır. Klinikamızda plastik və ümumi cərrahi əməliyyatları yüksək səviyyədə həyata keçirilir. Təcili tibbi yardım xidməti Bakı və regionlarda 24 saat xidmətinizdədir. Elmi, müasir texnologiyanın və təcrübənin birləşdiyi məkan. Qaynana icazə verir ki, gəlib onun evində. 75 yaşı var. Qaynananız əgər sizlə mehribandırsa, evində də icazə verirsə yaşamağa və sizin də bu evə ehtiyacınız yoxsa, nədir onda aranızdakı münaqişə? Bitirin də. Nuranə xanım, onlar mən reklam arası Daşqın bəylə bir uzun-uzadı söhbəti etdim. Və belə deyək də, o bu verişə çıxdı düzdür. Biz qınadıq, hər kəs qınadı onu. Amma mən ona xahiş elədim ki, yəni biz ümumi ekspertlər adından sizdən xahiş edirik ki, o üç uşağın xatirinə bu fikrinizdən vaz keçin. Gedin o yeni həyat yoldaşınız, o indi yeni dünyaya gələcək, bilmirəm, yoxsa dünyaya gəlib, evladınız, o da siz. Biz bunu sizdən xahiş edirik. Bizi eşidirsiniz. Da boşanandan sonra ne edirsən? Gedib dinlə ev davası eləyəsən onlarla. Mikrofonla, mikrofonla. Aha, bircə dəqiqə. Qol çəksin mənim, rəsmi boşansın. Heç ondan ev istəmirəm. Biz vəbşə üç evə əyəq da addımı da atmırıq. Oğlunun adı nədir onun? Yaxşı, Daşqın bəy, deyək ki, rəsmi olaraq siz ayrıldıq, ayrıldınız, düzdür. Hə. Siz rəsmi olaraq da yazılı olaraq verə bilərsinizmi ki, mənim o evdə heç bir iddiam yoxdur? Gəlsin, boşansın. Gəlsin, boşansın. Heç əyəqimi da atmaram. Heç... 9 milyon Azərbaycan... Yazıb verərəm, o da problemdir. 10 milyon. Və salam. Milyonlar qarşısında desin bunu, ha? Oldu, oldu. İndi bir dənə sən problemin o qalır ki, deyirsən ki, səndən şəkər xəstəsən, sən sənədivi yandırıblar. Hamısını yandırıblar. Bir dənə sən istəyəcəyin nədir?
evden evi bağışladın. Eve verdim o evi. Benim o neçə sənədlərim yanıb, onları gətsinə qaytardım. Hansı sənədin gətsinə? Bayan biletimi yandırıb. Həkimdən aldığım kağızlarımı yandırıb. Ona sən xidmətdə bir iki günə həll olunan şeydir. Onları. Ola gəl bir dənə vəkil tutalar. Ondan gözəl nə var ki? O vəkilin əlinə gedib tələb eləyərlər, qaytarıb verirlər. Sən özün də orada işlək eləməz. Bu məsələ ilə bağlı biz sizlə danışarıq proqramdan sonra. Aha, bəli, da sənədlərinizin yenidən bərpası üçün də sizə köməklik göstərərik. Amma siz də burada verdiyiniz sözü tutacaqsınız sona mən qədər. Mən onu tutarım. Oldu, oldu. Təşəkkürümü bildirirəm. Çox sağ olun Daşqın bəy. Biz də sizi alqışlayırıq buna görə. Günel xanım, mən bir daha yenidən istəyirəm ki, siz buradan analarımıza, atalarımıza üzünüzü tutasınız. Autizmlə mübarizə inkişaf mərkəzindən gedir söhbət. Bax bu mərkəzə rəhbərlik edən də Xəyərlə xanımdır. Xəyərlə xanımı bizim proqramımızdan tanıyırsınız əziz tamaşaçılarımız. Loqoped, defektoloq, həmçinin psixoloqdur və Xəyərlə xanımın özünə məxsus bir metodu var. Xüsusilə autizmlə əziyyət çəkən uşaqların reabilitasiyası üçün. Buyurun zəhmət olmasa dinləyək sizi. Bəli, Xəyərlə Kərimovanın özünə uyğun bir metodu vardı. Bu metodla uşaq istənilən yaşda gələ bilir və 2 aya, 3 aya, maksimum 4 aya istənilən effekt alınır. İstər davranışında, istər psixoloji vəziyyətində, istərsə də nitqində, yəni mütləq şəkildə nəticələr əldə olunur. Yəni bu proqram da Azərbaycanda əldə edilməyibdir. Xəyərlə müəllimə bu yaxınlarda Macaristandan gəldi. Aha. Yəni dünyanın bir çox ölkələrindən əldə elədiyi proqramlar əsasında qurulur. Bu proqramlar həm psixoloqa aiddir, həm loqopedə, həm pedaqoji dərslərinə, həm emosional dərslərə, hər bir dərsə aiddir. Fərdi proqram, hər bir uşağa uyğun. Bəs autizmlə mübarizə inkişaf mərkəzində hə. Belə bir gün ərzi deyilən belə bir metod var. Bax, bu gün ərzi metodu nədir? Gün ərzi proqramında 4 saatlıq olur. Bu proqramdan yəni yararlanmaq istəyən valideynlər gətirib körpələrini, uşaqlarını, yəni yaş məhdudiyyəti yoxdur, qoyurlar. Və bu dərslərə buraya həm psixoloq dərs aiddir, həm loqoped, həm idman, həm sosial bacarıqlar, həm özünə qulluq. Yəni bunun hər biri aiddir. Adətən əqlik yerinin ağır dərəcələrində özünə qulluq vərdişi yaratmaq çox çətindir. Ancaq bu gün ərzi proqramı sayəsində çox tezliklə əldə olunur. Gün ərzi proqramı budur, əziz valideynlərimiz. Siz övladınızı gətirirsiniz autizmlə mübarizə mərkəzinə. 3 saat, 4 saat, 5 saat elə bilir ki, uşağı sanki məktəbə qədər bir kursa və yaxud bağçaya qoyursunuz. 5 saata qədər sizin uşaq qalır orada. Yəni siz özünüzə rahatlıqla öz işlərinizin ardınca gedə bilərsiniz. Gün ərzi yəni budur, açıqlaması budur. Online izləmə mövcuddur. Online izləmə mövcuddur. Çox yaxşı. Yəni valideyn otaqlarda dərs gedir, valideynlər çöldə oturub böyük monitor qarşısında istəyirlər. Yəni valideyn orada oturmaya da bilər. O əgər söhbət 3 saatdan, 4 saatdan, 5 saatdan gedirsə, valideyn gedə də bilər. Həmin valideynlərə biz çarxları təqdim edirik. İstər dərs prosesinin çarxlarını, istər nəticələri, istər əvvəlki vəziyyəti və yaxud da ki, körpə hər hansı bir aqressiv bir mərhələdə olursa, həmin dövrü belə çəkib biz valideyninə göndəririk ki, yəni bu günləri bu proses baş verdi. Bu hadisələr? Yəni, bəli, övladına xəbəri olsun. Bir sual verim, mən bir tamaşaçı kimi sual vermək istəyirəm. Bəllidir ki, hər bir xəstəlikdə ola bilir ki, ilk hissədən düzgün müalicə aparılmır. Elə olur da yanlış ya həkimə, ya hansı yanlış sistemə düşürlər və bunun da fəsadları bəllidir ki, düzgün müalicə aparılmayanda bir çox fəsadlar olur. Bax, o orada, bu şeydə, yerdə, belə bir, mübarizə yəni bu mübarizə mərkəzində belə bir metod var mı ki, o bərpaların qarşısı alınsın? Gündil proqramı eləmişdi. O uşaqlara autizmdir. Diaqnoz autizmdir. Sadəcə səhv diaqnoz qoyulub və deyilir ki, sizin uşaqda eşitmə problemi var. Valideyn məhz bizə o baxımdan müraciət eləmişdi. Daha sonra bir neçə dərs, 5 dərs, 10 dərs axırda məlum oldu ki, xeyr, uşağın eşitməsi tam-tamla yerindədir və müayinə nəticəsində də təsdiqləndi. Yəni onun bərpası da yenə? Bəli, bəli. Mümkündür, mövcuddur.
Aydındır. Təşəkkürümü bildirirəm. Xəylə xanım, buradan sizi salamlayırıq və gələn verişimizdə sizi də burada görmək ümidi ilə. Bilirəm ki, valideynlər bugün autizmlə bağlı daha çox məlumatlı olsalar, daha çox diqqətli olarlar. Çünki az yaşlı uşaqlarımızı gərək nəzarətdə saxlayaq. Onların hər bir hərəkəti bizim üçün belə deyim də həssaslıqla qəbul olunmalıdır. Nəyi necə etdi? Əgər bir uşaq digər uşaqdan nəyisə necə etdi də bir fərqlilik varsa, dərhal bax belə psixoloji mərkəzlərə müraciət etmək lazımdır ki, onlardan biri də Xəyalə xanım Kərimovanın rəhbərlik etdiyi autizmlə mübarizə və inkişaf mərkəzidir. Bu arada Çinar taksini diqqətinizə çatdırmaq istəyirəm. Şəhərimizdə ən fəal, ən komfortlu və hər kəsin cibinə uyğun olan ucuz taksilərimiz məhz Ulduz 55-50-dir. Mən özüm də istifadə edirəm. Sürücülərinə təşəkkürümü bildirirəm. Çox səliqəli, çox kübar, çox mədəni sürücülərdir. Minnətdarlığımı bildirirəm rəhbərliyə ki, bax belə bir şirkəti qurub yaratmışsınız və Azərbaycan xalqına qulluq edir. 6 gedişdən sonra 7-ci gediş sizin üçün pulsuzdur, mənim əzizlərim. İstifadə edin Çinar taksidən. Və bu arada sizin show Instagram səhifəsini diqqətinizə çatdırmaq istəyirəm. Çıxış yolu proqramının ən maraqlı məqamlarını məhz Instagram səhifəsində sizlər üçün paylaşdığına görə, bizimlə əməkdaşlıq etdiyinə görə rəhbərliyə dərin təşəkkürümü bildirirəm. Minnətdaram. Fardi Geyim mağazasına təşəkkürlər. Əziz xanımlarımız, siz də Əcəmi metro stansiyasının yaxınlığında yerləşən Fardi Geyim mağazasına müraciət edə bilərsiniz. Yeni kolleksiya var, yay-yaz kolleksiyası bir-birindən dəbli, gözəl. Siz də gedin Fardidə ən ucuz qiymətlərlə və ürəyiniz istəyən kimi geyinin. Və bu arada Yeni Yasamalda yerləşən Fərə studiyanın rəhbərliyinə, Əhdiyə xanıma salamlarımı yetirirəm. Usta Nigar xanıma, saç düzümünə görə Nigar xanımın bilirsiniz ki, hörüklərini mən hər zaman çox bəyənirəm. Vizajı stilist Günlar xanıma dərin təşəkkürlər. Əllərinizə sağlıq, əziz xanımlar. Yeni Yasamalda yaşayan xanımlar, başqa yerə getməyə ehtiyac yoxdur. Ən gözəl elə gözəllik salonu məhz Fərə studiyadır. Belə, mən yenidən qayıtmaq istəyirəm Elxan, sizin məsələnizə bax. Mənim qızımın, qızın adı nə idi sənin qızının? Cəmilənin nedallarıdır bu. Bax, mənə elə gəlir ki, Cəmilənin bibiləri və əmiləri, bax, bu uşaqla fəxr etməlidirlər ancaq. Nəinki bu 18 yaşında qızın adını hallandırmaq. Bilirsiniz, bax, bir ailədə belə bir övlad varsa, baxın, görün nə qədər. Azərbaycan xalqının fəxridir, Azərbaycan xalqı fəxridir. Hər dəfə, bax, bu yarışlara gedəndə Azərbaycanımızın himni səslənir. Hər dəfə yarışlara gedəndə Azərbaycanımızın bayrağı yüksəklərə qalxır. Axı, niyə siz qardaşınızın bu balası ilə fəxr etmirsiniz? Daha da əksinə, bizim üstümüzə polis gətiriblər. Yalandan deyirlər ki, mənim qızım o qızının xələtini cırır. İş yalandan, yalan. Nurana xanım, bizim dəyərli ekspertimiz bildirdi ki, niyə bu ailədə mehribançılıq yoxdur? Çünki bu ailədə artıq axsaqqal yoxdur. Bu ailədə insan faktoru sıfırdır. Bu ailədə insani dəyərlər yoxdur. İnsani keyfiyyətlər aşağıdır. Ona görə də gəlib bu məsələ çıxır bu yerə. Biz getdik sizin evə, həmən o problem olan evə. Mən oradan bir qənaətə gəldim ki, bir az yaşlı uşağı, qız uşağını, 18-19 yaşı var, bilmirəm, bəlkə 20-21-dir. Göndəriblər bizi qarşılayıb, bizə bu problem haqqında danışır. Bəs niyə sizin qardaşınız, sizdən bir nəfər bacınız, bir axsaqqal gəlib orada sizi günahlandırmır? Bizdə belə bir şey var. Süleyman müəllim, mən getdim, qapıları döydüm, düzdürmü? Məhəllədə yaşayan digər bacılar heç bir qapılarını açmadılar. Burada problem nədir? Və bizimlə üzbəüz siz demişkən 20 yaşında bir qız uşağı göndərmişsiniz. Bizə də təsir edən odur. Yaxşı, Elxan qardaşımız günahkardır. Gəlin onun günahkar olduğunu bildirin. O görüntüləri istəyirəm. Biz mərdi qova edirik, namərd. Yıxılanı da vururuq, balta, sonra da bunu günahlandırırıq. Bax, problem budur. Sirən. Bu nə istəyir? Bir dənə körpəsi var, əlili var. Hətta bayaq bir söz işlətdi. Dedi ki, mənim evimə ayaqqabı ilə girirlər. Bəs bizim milli mentalitetimiz var, milli dəyərlərimiz var. Bir xalqın milli mentaliteti yoxsa, milli dəyərləri yoxsa bu necə yaşaya bilər? Biz dünyaya nəyi çatdırırıq? Milli mentalitetimizi, milli dəyərlərimizi. Bu müəllim də nə istəyir? Bu bəy nə istəyir? Deyir, evə ayaqqabı ilə girir, mənim orada əlilim var. Əlin qoyur yerə, dizi ilə gəzir. Axı o mikrob var orada, orada xəstəliyi tapa bilər. Düzdür, qullar xeyri yoxdur. Əksinə mənim qızımı polisə veriblər ki, gör, mənim qızım onun xələtin zadını cırmayıb. Bu sadəcə olar itəlik bayraq. Bunu da belə çıxmasın. Yenə anası kimi. Anası da o vaxt xalatını cırmışdı, apardı məhkəməyə. Məhkəmədə də bunu təhqir elədi. Utan, öl.
Elxan, başa düşürəm bu məsələyə yenidən qaydacağıq. Əziz tamaşaçılarımız, hər dəfə bu məsələlərə qaydanda elə istəyirəm ki, sonluğu bir rahatlıq olsun. Bir hansısa bir qənaətə gələ bilək. Bax, dəfələrlə Daşqın bu proqrama gəlmişdi, hə? Bax, görürsünüz bu günləri nəsə bir çıxış yolu tapa bilirik. Nəsə bir şey tapa bilirik. İstəyirəm ki, bax, bu məsələdə də olsun. İnanıram ki, bu məsələdə də biz o çıxış yolunu tapacağıq. Başa düşdüm. Və bizim hal-hazırda tamaşaçılarımızdan zənglər var autizmlə bağlı. Bilirəm ki, valideynlərimiz var, yəni uşaqlarında bax bu əlamətləri bilirlər və istəyirlər ki, yenidən siz səsləndirəsiniz. Hansı əlamətlər autizmin məhz göstəriciləridir? Deyin zəhmət olmasa. 9 aylıqdan, 8 aylıqdan artıq uşağın ananın səsinə reaksiya verməməsi, ana ona süd verərkən, yəni ananı qəbul etməməsi, ağlaması, səbəbsiz yerə ağlamaları, gecə, gündüz və yaxud da ki, hər hansı bir hərəkət edəndə hərəkətin normal uşaqlardan fərqli olması. Fərqli məsələn ananın, nə? Ananın əlini tutmaması məsələn. Aydın normal uşaq ananın parmağını tutur. Parmağını tutmaq? Bəli. Tutmur? Xeyr, tutmur. Aha, sonra? Ananın parmağını tutmur. Diqqətli olun, əziz analar, diqqətli olun. Səbəbsiz sonra... yerə ağlayır. Aydın bilirik ki, normal uşaq ağlayanda hər hansı bir səbəb var. Ya acdı, ya su istir, ya qazı var. Ancaq bunlar da elə deyil. Hər birini yerinə yetirsən, bu yenə ağlayacaqdır və saatlarla davam edir. Saatlarla? Bəli, ağlamaq davam edir. Ana qucağını alsa da, ata da alsa, eyni cür davam edir. Ağlayır səbəbsiz yerə. Artıq zaman keçdikcə bu səbəbsiz ağlamalar əvəz olunur səbəbsiz gülmələrlə. Gülmələrlə? Bəli, güləcəkdir. Uşaq gülür. Bəli. Aha, yəni sən onu güldürmürsən, amma əziz valideynlər, diqqətli olun. Baxın, bu əlamətlər bizim hər birimizin ailəsində, hər birimizin uşağında ola bilər. Autizm mərkəzinin telefon nömrələrini zəhmət olmasa, əgər sizdə də, bax, uşaqlarınızda hər hansı bir azacıq da olsa Günel xanımın dediyi bu əlamətləri görürsünüzsə, 055-878-8807 nömrəli telefona zəng edə bilərsiniz. Çıxış yolunun qaynar xəttinə də zəng edə bilərsiniz. Bir də bir məsələ var. Deyirlər ki, göz təması yoxdur. Bəli, göz təması. Onu necə anlasınlar? Məsələn, normal uşaq ananın gözünə baxır. İlk kontaktı ana ilə qurur. Aha. Çünki o ilk növbədə ananın qoxusuna reaksiya verir, normal körpələr. Bu cür uşaq artıq gözü açıldı. Yəni, loru dildə desək, göz açılanda ananı görmür. Məsələn, ananın gözünə baxsa da o gözünü qaçırdır. Yəni, dəfələrlə bu başqa yerə baxır. Bəli, ana həmin yerə baxsa, yenə körpə başqa gözünü qaçırdır. Yəni, heç cürə kontakt qurmaq... bunu ayırd eləmək olar. Bəli. Hər bir ana bunu ayırd eləyə bilər. Ayırd eləyə bilər, digər uşaqlarla müqayisə eləyə bilər. Əgər bunları gördüsə, nəsə yanlışlıq da deyək ki, bəlkə heç autizm deyil, amma bu yanlışlığı görən zaman müraciət etməlidir. Deməli, hər hansı bir psixoloji problem var. Nəsə var. Bəli. Yəni, nəsə yoxdursa, belə bir şeylər olmamalıdır. Məsələn, göz kontaktı qurmursa ana ilə, bu demək deyil ki, tam, yəni 100% bu uşaq autizmdir. Xeyr. Yəni, autizmin əlaməti ola bilər və yaxud da riskli qrupa daxil ola bilər. Yəni, bu kimi səbəblərdir. Aydındır, təşəkkürümü bildirirəm. Bu arada mən istəyirəm ki, Sevinç xanım, biraz öncə mən sizə sual verdim ki, bizim azyaşlı körpələrimizin bugün hər birində planşetlər, telefonlar və uşaqlarımız bir aludəçilik yaranıb oyun oynamağa. Və uşaqların əksəriyyətinin gözlərində artıq qızartılar var. Bununla bağlı valideynlərimizə artıq mənimlə gəlir ki, belə deyim, sos qışqırmağın vaxtıdır. Valideynlər, ümumiyyətlə, ona da... bunu bildirdik bizə. Ümumiyyətlə bilmək lazımdır ki, uşaqlar yeni doğulmuşlar, yaxını yaxşı görmürlər. Ümumiyyətlə. Ümumiyyətlə 3 ayına kimi rəngi də normal seçmirlər. Aha. Şux rəngləri görmürlər. Demək olar ki, ağ, qara rənglər də görünür. Aha. Və 3 ayından sonra mütəmadi 7 yaşına kimi uca, görmə normal insanlar kimi 100% gəlib çatır. Bəs uşaqların belə daha çox telefonla aludə olmaları? Uşaqların indiki zamanədə, bəli, ən çox məşğul olan bir... Yəni, daha çox uşaqlarımız bugün telefonla məşğuldurlar. Bax, bu uşaqlarımıza ziyandır, yoxsa xeyirdir? Əlbəttə ki, ziyandır, əlbəttə ki, ziyandır. Uzun müddətli əyilmiş vəziyyətdə oturmaq, ümumiyyətlə yerindən hərəkətsizlik... Saatlarla, bəli, saatlarla. Qapalı məkanda, belə, havasız
məkandır. Belə elə əsas sosiallaşma gedir. Özünə qapanırlar, özünə məxsus bir belə deyək də sanki hər kəsdən küsürlər. Bəli. Özləri qazanılmış psixoloji belə durum yaranır. Aydındır. Təşəkkürünü bildirirəm. Onunla beraber göz orqanındadır. Belə deyək, uzaq görmə, zəifləmə müşahidə olmağa başlayır get-gedə. Göz yorğunluqları, gözdə quruluqlar, nömrə bir problemdir bu dəqiqə dünyada. Quru göz sindromu. O şərt deyil ki, zəiflik olsun gözdə, amma quruluq yarana bilər. Bu müşahidə olunur allergik reaksiya xəstəliklərdə də. Başqa bir belə deyək də mədə bağırsaq problemlərində də, qurt problemləri olanda da uşaqlarda müşahidə olunur. Amma ən çoxu bu dəqiqə nömrə bir problem bu telefon planşet aydındır. İstifadə olunması. Aydındır. Təşəkkürümü bildirirəm sizə. Bu arada əziz tamaşaçılarımız Baku City restoranını diqqətinizə çatdırmaq istəyirəm. Baku City restoranı şəhərimizin lap mərkəzində yerləşir. Çox gözəl, rahat bir restorandır və bu restoranda may ayının 5-də sizləri bir konsert proqramına dəvət edir Baku City. Sizin sevdiyiniz ifaçılardan, müğənnilərdən Sevinç Sevil bacıları və Namiq Qaraçuxurlunun konsertini təşkil ediblər. Axşam saat 9-da başlayacaq. Baku City restoranla yaxınlaşıb may ayının 5-i üçün istədiyiniz bax bu konsertin biletlərini əldə edə bilərsiniz. Baku City restoranına hər birinizi dəvət edirik. Gəlin görüntülərini izləyək. Olar. Bu arada mən bir daha buradan üzümü tuturam Elxanın bacılarına, Dilbər xanım sizə, Dilşad xanım sizə. Dilşad xanım, mənə elə gəlir ki, bax Dilbər Gəncədə yaşayır. O Bakıya gec-gec gəlib gedir. Amma siz buradasınız. Bax, o münasibəti siz yarada bilərsiniz. Təzə də ailə qurmusunuz. Niyə siz rahatlığınızı pozursunuz axı? Gəlin o görüntüləri izləyək bir. Düzdür, həvəskar çəkilişdə, amma istəyirəm izləyəsiniz. Baba, yoldaşım üstünə cümurlar. Bax, bax. Yoldaşım üstünə cümurlar. Bax, yoldaşım üstünə cümurlar. Baba, yoldaşım üstünə cümurlar. Əri ilə bir yerdə. Baba, əri ilə bir yerdə. Mamamı öyrədən də bunlardır. Bax, bax. Bax, bax. Kaşlarım hara gedir çıxacaq? Baba, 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 baba. Hamısını yalandan bilə-bilə eləyir. Mən bunu efirə göstərəcəm. İndi görəsən ama. İndi görəsən də. İndi baxar. Sən mənə evimdən qovursan. Bax, o Dilşad xanımın təzə ailə qurduğu, deməli, kürəkəndir də təzə ailə qurub. Bax, bu da deyir ki, evi mənim adıma keçir. Bu. Kürəkəndir. Neçə yaşı var o kişinin? Valla məndən yaşda böyükdə hiç tanımırdım. Məhkəmədə tanış olmuşam bugün. Bacının həyat yoldaşıyla. Çox mehriban ailə. Valla quran məhkəmədə də yalandan deyib ki, məhkəmədə deyib ki, Elxan mənim üstümə bıçaq çıxarır. Yox, bu kişinin neçə yaşı var? Valla bilmədən nə deməli, yaşıdır. Deməli, az idi bu ailədə problem yaşayan bacı qardaş. Bir yandan da kürəkən peyda oldu. Evi var, nasosun evi var. Bir şey yandan var. Da kürəkən gəldi və o məhləyə iddialı olan bacı qardaşların sırasında bir kürəkən də əlavə olundu.